Bugün sizə nəfəs açıcı dərmanlar olaraq bilinən bu dərmanlar haqqında danışmaq istəyirəm. Biz bu dərmanları asma xəstəliyində, xroniki obstruktiv ağciyər xəstəliyində və bəzən də yuxarı tənəffüs yolu infeksiyalarından sonra uzanan öskürüklər zamanı istifadə edirik. Satışda bunların çoxlu versiyaları var, müxtəlif formada tapıla bilər. Bəziləri disk formasında olur, bəziləri belə xalq dilində fıs-fıs deyilən aerozollar şəklində olur. Dərmanların istifadəsi xüsusi izahat gərəkdiyi üçün bunu anlatmağa çalışacağım sizə. Deməli, öncə gördüyünüz bu disk şəklində olanların üzərində düyməsi olur. Diski deməli, üzərindəki həmin düyməyə basırıq və sonra qapağını açırıq və cihazı işlətmədən öncə mütləq ağciyərimizi dərindən nəfəs verərək havanı boşaldırıq. Sonra bu cihazın ucluğunu iki dodağımızın arasına yerləşdiririk və yerləşdirdikdən sonra dərindən nəfəs alaraq çəkirik. Bitdikdən sonra da qapağını bağlayırıq. Burada bu disk şəklində olan cihazların üstünlüyü odur ki, üzərində mütləq dozalanması olur və hər dəfə qapaq açılıb bitdikdən sonra, yəni hər istifadədən sonra bunlar rəqəm azalır. Bunu mütləq xəstələrə çatdırmaq istəyirəm ki, bu dərmanların içində toz şəklində olur və nəfəs çəkdikdən sonra bunlar ağız boşluğunda toparlana bilir. Ona görə də mütləq bu işləm bitdikdən sonra ağzınızı mütləq yaxşı olar ki, sodalı su ilə və yaxud da adi su ilə çalxalayıb tüpürməlisiniz ki, iləride həmin toz şəklində olan dərman, çünki kortizon tərkibli olur, ağız boşluğunda göbələk kimi problemlər əmələ gətirməsin. Bu disklər haqqında indi isə fıs-fıs deyə, xalq içində fıs-fıs deyə bilinən aerozol haqqında bir məlumat verim ki, işlənmə qaydası eynən diskdəki kimidir. Sadəcə fərqləri odur ki, bunların üzərində dozalama nömrə olmur, amma hər ikisi də xəstənin öz seçiminə görə istifadə edə bilər. Onu mütləq qeyd edim ki, bunların adətən dadı olmur və xəstə işlətdiyi zaman, nəfəsini çəkdiyi zaman elə bilər ki, bəzən elə başa düşür ki, o dozanı almadı və yanlışlıqla bəzən 2-3 dəfə basa bilirlər. Bu yanlışdır. Yəni bunun dadı olmur və hiss etməyə bilərsiniz.